Size Arıcı Vidadinin 100% təbii ve təmiz balını təklif edirik. Ekrandaki nömrə ilə əlaqə saxlayaraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Serj Sarkisyan 44 günlük müharibədə Ermənistanın İskəndər operativ taktiki raket kompleksindən istifadə etdiyini açıqlayıb. AFA'nın məlumatına görə Ermənistanın 3-cü prezidenti Armisa müsahibəsində bildirib ki, erməni tərəfinin müharibə vaxtı İskəndər raketlərindən istifadə etmədiyi barədə fikirlərlə rastlaşmaq. Mən erməni tərəfinin İskəndər raketlərindən istifadə etmədiyi barədə bəyanatlarla məndə dəqiq informasiya var ki, müharibənin son mərhələsində konkret Şuşa istiqamətində İskəndərdən istifadə olub. O raketlərin Azərbaycan ordusu tərəfindən Şuşanın azad edilməsindən sonra şəhərə atıldığını bildirib. Müharibənin gedişində İskəndərdən Azərbaycanın ərazilərinə zərbələr endirməməsi isə Sarkisyan cavab zərbələrinin ola biləcəyi ilə izah edib. Zərbələr endirilsəydi, yəqin ki, qarşı tərəfdən cavab atəşləri olacaqdı. Güman ki, bunun qorxusundan zərbələr endirilməyib. Lakin İskəndərdən artıq müharibənin 4-5-ci günü Azərbaycan Horadiz və digər istiqamətlərdə böyük sayda qüvvə cəmləşdirəni istifadə etmək lazım idi, deyə o bildirir. Bununla belə, Sarkisyan erməni tərəfinin Azərbaycan ərazilərinə digər silahlardan zərbələr endirmədiyi barədə fikirlərlə razılaşmadığını deyib. Bununla da, Azərbaycanın cəbhə bölgəsindən xeyli uzaqda yerləşən Gəncə şəhərinə və digər yaşayış məntəqələrinə raket və artilleriya zərbələrinin məqsədli şəkildə endirildiyini, mülki əhalinin hədəfə alındığını etiraf edib. Xatırlayırsınız, bir nəfər lopalanaraq Gəncədə aeroportu darmadağın etmək barədə əmr verdiyini bəyan edirdi. Lakin atəş yaşayış məhəlləsində açılmışdı, hərbi obyektdə yox, eks-prezident bunu böyük axmaqlıq adlandırır. Bundan sonra Xankəndi və Xocavəndin atəşə məruz qaldığını deyib. Mən demirəm ki, buna qədər Xankəndi atəşə tutulmurdu. Lakin atəş iki hədəfə açılırdı. Ordu qərargahına və elektrik stansiyalarına İskəndərdən istifadənin zərurliyini bir daha vurğulayan Sarkisyanın sözlərinə görə ilk növbədə neft və qaz kəmərlərinə zərbələr endirilməli idi. Biz İskəndərləri niyə əldə etmişdik, niyə gətirmişdik? Lazım olan anda istifadə etməmək üçün. Deyən eks-prezident kompleksdən istifadə etməməyə dair razılaşma olduğuna inanmadığını da bildirib. Biz müttəfiqimizin bu silahı verdiyi yeganə ölkəyik və onu tətbiq etməməliyik mi deyə Sarkisyan fikirlərini tamamlayıb.